Xətayın Cəsənət Mərkəzində gənc rəssam Fatimə Mahmudovanın sərgisi baş tutub. Sərgi 1 iyun Uşaqların Beynəlxalq Müdafiəsi gününə həsr olunub. Mənim Rəngarəng Dünyam adlı sərgi Fatimə Mahmudovanın ilk fərdi sərgisidir. Sərgidə gənc rəssamın bütün rəsimləri nümayiş olunub. Rəsimlərində peyzaja, heyvan təsvirlərinə daha çox yer verən Fatimə öz həyəcanını bizimlə bölüşdü. Çox sevinirəm. Burada mənim 60-a yaxın əsərlərim var. Bunlar müxtəlif üslubdadır. Peyzaj, abstrakt, portret. Və mənə çox maraqlandırır ki, gələn qonaqlar mənim əsərimi bəyənəcəklərmi? Fatimə Mahmudova Xətay Sənət Mərkəzində və Respublikada bir çox sərgilərin fəal iştirakçısı olub. Onun formalaşmasında Xətay Sənət Mərkəzinin müəllimləri Əbdil Şərifov və Rüya Əvəzovanın böyük rolu var. Fatimə mənim ən istedadlı tələbələrimdən biridir. Biz Fatimə ilə 5 ildir bir yerdə çalışırıq. Həddən artıq dəqiq tapşırıqları yerinə yetirən, sonra istedadlı olan bir tələbədir. Ona görə biz fikirləşdik ki, Fatmanın fərdi yaradacaq sərgisinə çat. Fatma hər cəhətdən özünü doğrudan bir tələbəmdir. İlk fərdi sərgisində Fatimə Mahmudovanın yaxınları, dostları və müəllimləri tək qoymayıblar. Aynur Əliyeva, Nurlan Şahbazov, Lider TV.